Baş prokuror Camran Əliyev vətən mübaribəsində itkin düşən hərbiçilərin ailə üzvlərini baş prokurorluqda qəbul edir. Xatırladaq ki, bu gün səhər saatlarında vətən mübaribəsində itkin düşmüş bir neçə hərbiçinin valideyni prezident administrasiyasının qarşısına toplaşıb. Ailələrlə görüşən baş prokuror Camran Əliyev bildirib ki, prezidentin tapşırığı ilə bütün dövlət qurumları bu məsələ ilə məşğuldu. Biz işləyirik, nəticələr də görünür. Mən sizə hansı işlər görüldüyünü deyəcəm. Onlar hamısı bizim bağlarımızdır. Bu hamımızın ağırlı yerimizdir statun somu